Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Tətilinə davam edən tanınmış aktrisa Pelin Karahan evinin balkonunda çekilen bir fotosunun Instagram hesabından paylaşdı. Karahan mühteşem Bodrum mənzərəsinə evim yazıb qəlb emojisi qoydu. Həmin görüntülər izleyicilerin marağına səbəb oldu. Paylaşma kısa zaman ərzində çox sayda bəyəni və şərh gəldi. Sözü gedən fotonu təqdim edirik. Buyurun izləyin.